Salam değerli izleyiciler, her birinizin, her vaxtınız xeyir olsun. Burada Gəncənin Teoptuzo bazarıdır. Mal bazarısından videolarımız sizler için gəlir. Sizlerin de bizlere dəstək olması için kanallarımıza abunə olarak videolarımızı bəyənərək dəstək ola bilərsiniz. Bəyənən də sağ olsun, bəyənməyən də. Bu gördüyünüz kimi belə tiyoklar var. Sorpalar var. Biz içimler var. Her birinin kıymetini səslendirir. Yiyip kardeşim başı qatışıq deyən ona göre deyə bilirik. Bu böyle sibrat derdi. Pazarın olsun. Neçədir bu doşanlar? 10 manat biri. Biri 10 manatdan. Bak bu tüyoklar. Aşağıda şu tüyoklar 20 manat. Aha. Bak bu sorpalar. 12 manat olan. 12 manatdan. Bak bunlar. 15 manat. Biri. Evet. Ne gelir bunlar? Bir yerde o fermek yoklarından yoksa bu ne? O şeydi. Yumurta. Ha, yumurtalar. Ha bildiğinler. Şu mantıklar kurtarır o manat yarımlıklar da. Şu mantıktan kalır. Şu mantıklardan kalır. Şu mantık da kurtarır manat yarımlık da. Bak bir yapın kolay ne istediysen. 35 manat. 35 manat. 35 manat. Bak bunlar. Bunlar da 35 manat. Sen bunlara göre bize bir nömrə dedin. 055 055 217 217 1751 1751 Feyli bazarın olsun. Sağ ol. Ekan bazar olsun. Sıvraktan neyse deysen 60 manat. Ha bunlar nedir? Bu karalar. Avstralop. Avstralop güzel abi. Neyse de atabilir? 10 manat. 10 manat. Abi Japon kolay. 45 manat. 45 manat. Ölmüşün güzücüsü de var ha orada, güzücülerini. Baba bura mı koruzu? 40 manat. Baba Japon kolar. Babalar? 25 manat. 25 manat işte. 30 manat. 30 manat. Bunlar da 25 manat. 25 manat. 20 manat. 45 manat. 45 manat. 30 manat. 30 manat. 35 manat. 35 manat. Bak bu horuzlar. Horuzlar o. Ak horuz. Ak horuz 30 manat. O birler 22 manat. Bak bunların tütü. 35 manat. 35 manat. Ha. Bize bir tane nömrə dedi bu oraya göre. 050. 050. 663. 663. 0946. 0946. Xeyli bazarın olsun. O zaman. Olsun bazarınız olsun ata. Neçədir sorpalar? 6 əlli xoruz, 6 manata fərələri. Nömrə deyə bilərsiniz bunlara görə? Dedəcəm. 051 797 2575. Ola bilsin sizə zəkkası heç kimə qədəşim sizə mal verməyin. Allah özünüzü versin. Mahmet pazarı olsun. Neçədir bunlar? Hələ 2 dənə zəhvinə gəlir. Görəm bunlar bu ilçidir. Bəli. Bu ilçi ola bilməsin. Bu ilçilərdir yəni. Manızlar çıxmıyor, görmüşsün mənə. Mehmet bunlara kıymet dedin ha. Kaç defa güzel abi, 5 manat. Bunlar ne senin dedin sen? Var, 30 manatdan 50 manata. Ağlar da var bunların. Var, var satılır. Satılır.
Onlar da 5 kilo yarım. Yani nömrə dedə bizə. Allah haqqı. 099 820 44 20. Pazarın olsun. Pazar olsun. Avstral otuzcuları. Neçə ilə? 7 manat. Yenəsi 7 manat. Bu hamısı çorpat deyəm. Hə, hamısı buradadır. Hadi. Ha, bu fərələr neçə ilə deyir? Fərələr 6.50 ilə. Fərələr 6.50 ilə. Nə olur, qarı yoxsa? Şu, sezon qutardı. Sezon qutardı yoxsa? Mal olaraq qara mal qutardı. Hə. Ha, bu serebristlərə nə qədər? Serebristlərimiz 6.50 ilə. 6.50 ilə. Nömrə deyə bilərsən güzel qədər. 070 576 576 0043. Xeyli bacanız olsun. Yani sizə də deyək də, hissiyə heç kimə. Nağdı kim eləyir? Allah rızasını versin. Çünki heç kim tanımırıq. Əlbəttə qadınım, əlbəttə. Bacar olsun. Mamet göz qabağındadır. Mamet o heç sən Mamet maşiyyidir. Bacarınız olsun. Neçə dəsə bu çorpalar? 6.50. Baba indişka cüzdələri, analı balalı. Satılır? Balaları 5 manat. Balaları 5 manat. Ben uzbor istəsələr? Elə, Allah xeyir versin. Baba ördək cüzdələri neçədir? 4 manat. Lal ördəyin cüzdələri 4 manat. Biri yeşədə axı? Elə, o neçədir bəyə? Baba bu biri çeyir bilistənin balədələr. 2 manat 50 qəpik. Yəni nömrə deyərdin də bizə. 077 332 21 32. Xeyli bazarınız olsun. Həmi Allah hürzanı versin. Neçə ilə başlayır ətə xoruzda? 15-dən 20-yə qədər. 15-dən 20-yə qədər. Yəqin fərələr 15-dir, xoruzlar 20. Nə qədər çəkilər olar ətə bunları? Xorudun 5 lira, dronun 7 yarama belə. Maşallah. Nömrə deyə bilərsiniz hətta bunlara görə? Nömrə deyə bilərsiniz bunlara görə? Nömrə? Hə. 050 050 961 961 64 64 89 89. Xeyirli bazarın olsun qocam. Sağ ol. O maşallah olsun. Böyle kökü yoxlar, brolli. Bu duama verilir. Ne de verir? Törümünü verir. YouTube'da paylaşayım hətta bunları. YouTube'da. Pazar olsun. Sağ ol. Neçəli paçlar xanım? 20 manat. 20 manat. Bu yaponkalar? Yaponkalar 15 manat. Yaponkalar 15 manat. Paçlar xanım ama 20 manat. Bu da 20 manat. Flama cüzdələri 20 manat. Bak bu ördəklər. Ördəklər də ki nə verəm? 12 manatdan tutur. 20 manat. 12'den 20'ye kadar. Horuzlar da ki 25 manat. 15 manat. 15 25 arası. Bak bu yumurtayan tüyoklar. Yumurtayan tüyoklar ne tadı? 13 manat. 13 manat. O da ki 60 manat. Dolusu da tüyoğu 30 manat. Bir tane nömre dedi bize. 783 62 62. Neçə ilə? 070. 070, 782, 62, 62. Xeyli bazarın olsun. Bazar olsun. Təşəkkür. Neçədir bu yaponkaları? Bu yaponkaların hamısı bir yerdə 30 man. 3 dənəsi 30 man. Bəli. İndirin. Aha. Bax bu çorpalar? Xoruzların biri 13 manatdan. 13 man. Çap keçələrdir, saxları. Bax bu doşanlar? Kaliforniya doşanlarımız orijinal. Biri 15 manatdır. Biri 15 manatdır. Bu sarı hümüşkalarımız, kırmızılar. Bunlar ne çaydı? Bir tane de korudur, cüt 50 manat. Cütü 50 manat. Ha, bu külün hümüşkalarımız. Bunlar da Kanada'da. Necədir bu? Bu 60 manat. Ne kadar kilo? Ne kadar verir? Bir şeydir, 6 kilo var. Biri çeksi 6 kilodan ağır olur. Bu bir yapım kolay ne çaydı? Biri de 12 manat. Biri 12 manat. Ne ve nömrə deyir? 070. 070. 588. 588. 48, 48. 48, 48. Bunlar da sizin değil mi işler? Xəzər əmrinin işler. O ne çaydı? Qiymətini bilmiyorum. Allah pazarınızı versin. 13 manat. Teşekkür ederim, hoş geldin. Pazar olsun. Neçədir bunlar?
Kırgolla. Bilirim bana. Yani olsa limonu da var. Limonu da var. Evde. Abi yaponkalar. Yaponkalar 10 var. Yenesi 10 manatta. Bak buradaki yaponkalar. Bana 350 manat. 350 manat. 5 manat. Evet. Nömrə dedə bizə bir dənə. 055 870 05 39. Xeyirli bazarın olsun. İstəyən olsa düzəldirsə var. 1 kilo 200, 1 kilo 300. Nədir? Serebrist yoxsa nə? Serebrist 1 kilo 200, 1 kilo 300. Olacaq şimdi. Kim var bu orada? Anaxırı bir maktub edin. Pazarın olsun Halim abi. Neçədir bu sultanlar? 15 manat, 20 manat Fatih Sultan'a. 15 20 manat. Yani 5 manat oldu. 5. Bu bildiğinlerin Halim abi. Abi içinde yok da 25 manat. 25 manat. 2 manat, manat yarım. 2 manat, manat yarım. 3 manat, bakır bildirsin ha. Halim abi nömrə deyə bilərsən bunlara görə. Allah özünü versin. Bacağınız olsun. Hələ bir nişka cüzələr nəkədir? 12 manatdır. Buna hədə Kanada bronzadır, yoxsa yerlidir? Bacağınız olsun. Bu cüzələr nəkədir? Bunu deyirdim bak. 7 manat. 7 manat. 1 kilo 300, 1 kilo 300. Kilo yarımlı, 1 kilo. Sen nömrəni bir dedin. Nömrəni bir dedin. 055. 055. 870. 870. 05. 05. 39. 39. İnşallah şimdi mələmik de tutarız. Koylar başlasa sipariş verseler. Onu yalan sorarım. Yani bir tek hafta 1500 var. Ama sizden aslında karşım olsun ki işimin için bir. Yok yok bir şey yok. Yani xəbərdarlığım mən eləyirəm. Həmçə bu cüzələr neçədə çıxır? 5 manat. Dünən çıxıb. Dünən çıxıb 5 manat. Sən bildin ki, sən bildin ki... Bunlar bronzadır yoxsa Amerikan? Əsəl məndir. Kanada. Kanada bronzadır. Nömrə deyə bilərsən hətə bunlara görə? Dedim mi? Mənim şəxsənə görməmişəm Allah. 155, 472. 155, 472. Onlar şeydə işləyirlər. 35, 35. Hansı boy gözə gəlir? Tamam, ana deyir ki, orda əllərində süt vidası. Salamlarımız olsun oraya. Qalamız anı bir dəqiqə. Allah üzərinizi versin, hətə qazan. Pazarınız olsun, hətə. Neçədə təbüt cüzələr? Ağdam cüzələr. 15 manat. O qaralar? Hopsi de yine giymekte. Allah uzağınızı versin hocam. İstesen nömre de diyebilirsin. Pazar olsun. Polis kimin nete? Nete deysen at onu. Nete? 70 mi? Abi sorpalar ata. Puf kara fere. Abi sorpalar neçə deyirsən ata? 25 də bunlar. 30 25 20 arası. Belə deyək. 25 bunlar. 24 arası. Qapında var ata bunlarda. Allah uzanı versin. Nömrə deyə bilərsən? Deyə bilərsən nömrə? Allah bazarını versin. 11 manat, 12 manat.